düşmənçə müqaviləsi 1828-ci ildə fevralın 1-də I Nikolay ilə Şahqəzər arasında bağlanan düşmənçə müqaviləsində əsasən araş siyəsərəd olmaqla Azərbaycan ərazisi iki hissə şimala və cənuba bölündü. 25 faizi şimala, 65 faizi isə cənuba bölündü. Ermanların Ermanların şimala Azərbaycan köçürməsi 1828-ci ildə bağlanmış düşmənçə müqaviləsindən sonra Osmanlı, Osmanlı imperiyasından və İran şahlığından Azərbaycanın qərb ərazisində Ruslanın işğalında səsen Ermanlarla köçürüldü. Rus xanını qəbilə etmənlə isə Osmanlı imperiyasına və İran şahlığına çətmək oldular. sərbəstdirilməsi 1840-cı il islahatından sonra şimal Azərbaycanın 7000 kvadrat kilometrlik ərazisi Dağlıstan vilayətinə birləşdirildi. İrəvanın itirilməsi və Erməstan yaradılması. Tiflisdə qarşılaşan Azərbaycan hökuməti yer yaranmış Şirvan əsfərsən əfqasında 9000 kvadrat kilometrlik ərazisini düzəşə getməyə məcbur edildi. Porsalı, Qaraqəzə və Zəngəzurun itirilməsi. Azərbaycan Demokratik Respublikasının Sovet Respublikası tərəfindən eşidildikdən sonra Göyçə, Zəngəzur və Qaraqəzə məstan əmasdan və Porsalısa 300 stana birləşdirildi. Azərbaycanın 6 faizini Rusiya Federasiyasının Dağistan Respublikası arasında Dərbəkh xallığımız yerləşir. Bu ərazidə hal-hazırda azərbaycanlılarımız yaşamaqdadır. Gürcüstan və Svakasi arasında olan Borçalı məhəlləmiz 8700 kvadrat kilometrlik ərazidir. Bu ərazidə hal-hazırda Azərbaycanlarımız yaşamaqdadır. Xəritəyə baxarkən görə toponimdə Azərbaycan yer adları olduğunu görürsünüz. Amma lakin Gürcüstan hökuməti tərəfindən vaxt keçdikcə dəyişdirilmişdir. 1948-ci ildə Qarabağ Azərbaycanından 400 minədək Azərbaycan türkü qüslülərindən obalarından təcəssüm salınmışdır. Ermənlilər Sovet Rusiyasının dövründə 29 min kvadrat kilometr ərazini əldə etdikdən sonra 1992-ci il, 1994-cü ildə isə Azərbaycanın Dağlıq Qarabağ blağıyatını. Yəni Azərbaycanın 20 faiz torpağını işğal etməyə nail oldu. 20 faiz torpağa 11 rayonla ibarətdir: Kəlbəcər, Laçın, Qubadlı, Zəngilan, Ağdam, Ağdara, Xocalı, Xocavənd, Şuşa. Bu ərazidən 1 milyondan çox qaçqın evlərindən, işlərindən edildi qoç azvan demədən süncə salonda insandan başına min bir nüsubatlar açıldı 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə xocalı fəciəsin yaraddılar xocalı fəciəsində misli görünməmiş fəciə oldu Elə bir fəciə oldu ki, qoca, cavan demədən hamını üçbüt həftədə müasirə almaqla hamını qırdılar. Xəritədə gördüyünüz bu ədədlər həm Azərbaycan Respublikasının rayonlarının adlarıdır. Gördüyünüz bu xəritə Ermənistan Respublikasının aybı xəritəsidir. Amma Allah üçün Bu ərazilər Azərbaycanın Qarabağ Azərbaycanı rasıdir. Zəngəzur, Göyçə məhəlləsi, Qara Yazı və İranla ibarətdir. 29.000 kvadrat kilometrlik yerazdir. 29.000 kvadrat kilometrdir ərazi. Xəritədə sizə rəddizillikla deyə deyə gəldim. Bu ərazilərdə tədricən azərbaycanlıları qovaraq öz evlərinin, eşiklərinin, illə növbələrinin detallıca sımaxla özlərinə respublika yaratmışlardır. Azərbaycan Respublikası 1992-94-cü ildə itirdiyi Dağlıq Qarabağ'ı 2020-ci ildə 44 günlük mübarizə nəticəsində Dağlıq Qarabağımıza, öz ərazimizə qaytardıq başta İham Ali və məxla və əsgərlərimizə təşəkkürlərimizi bildiririk. Bizə bu 7-ci yaşataqlarına görə çox sağ olun, var olun. Kanalıma abunə olmağı unutmayın. İyi sevgilər.